Zaqatalada da 2016-cı ilin yekunları müzakirə olunub, iştirakçılar tədbirə Ulunder Heydər Əliyevin abidəsini ziyarət etməklə başlayıblar. Rayonun sosial-iqtisadi inkişafına həsr olunan sərgi iştirakçılar tərəfindən maraqla qarşılanıb. Bildirilib ki, ötən ildə Zaqatalada iqtisadiyyatın inkişafına nail olunub. 292 milyon 4 milyon manat ümumi məhsul hesab edilib ki, bu da 2015-ci illə müqayisədə 17,5% çoxdur. 3824 iş yeri açılıb. Multikulturalizm ilində rayonda multikultural dəyərlər ön planda tutulub. Müxtəlif elmi praktik konferanslar keçirilib. Həmçinin abadlıq, quruculuq, təhsil, səhiyyə, kənd təsərrüfatının inkişafı sahələrində də xeyli işlər görülüb. Hesabat yığıncağında bu ildə həlli vacib olan bir sıra məsələlərdən bəhs olunub.